Dəyərli dostlarımız, sizlərə bu günləri Masazır qəsəbəsində əla bir yerdə, asfalt yolun üzərində 2 mərtəbə, 4 otaqlı sizlərə mülk təqdim eləyəcəm. Dəyərli izləyicilərimiz, mülkümüzün çıxarışı, torpağın da çıxarışı var, evin də çıxarışı var. 74 kvadratdır, 2 mərtəbə, 4 otaqlı. Demək, Masazır dairəsindən daxil olanda Masazıra, mərkəzi prospekt yoldan, 1-ci Araz marketdən sağa, birbaşa asfalt yol bu evin üzərinə gəlir, çıxır. Dəyərli dostlarımız, bu ərazidə kompleks şəklində 2 mərtəbələrdir və sizlərə evin içini və digər sahələrin təqdim edəcəm. Qaz, su, işıq, kanalizasiya hamısı mərkəzidir. Darvazanın önünə kimi asfalt yoldur. Keçək evin içi ilə sizləri tanış edim. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Dəyərli dostlarımız, villa tipində şəhərcik kimi sizlərə mülk təqdim eləyirik. 99.500 manata kupçalıdır, ipotekaya da yararlıdır. Keçək evin içi ilə tanış olaq. Ya Allah, bismillah. Həyətyanı sahədir, çox gözəl dekorasiya olunmuş şəkil sahəsi var, dəyərli dostlarımız. Mərkəzi giriş darvazasıdır. Ev sahibi həyətyanı sahəni belə deyim, yay oturacağı kimi eləyib. Divan kreslosunu vurub, əl yuma yerini vurub, hər bir şeyi var. Burada da artıq əşyaları yığmaq üçün kladovka sahəsidir, dəyərli dostlarımız. İstilik sistemi kombi aparatıdır. Kombi vasitəsilə ev qızdırılır. Bir daha qiymətini təqdim eləyim sizlərə. 99.500 manata reallıq olsa əla endirim olacaq. Kupçalıdır, ipotekaya da yararlıdır. Mərkəzi yola da çox yaxın bir məsafədir. 569 nömrəli marşrut evin 50 metrlik məsafəsindən keçir də, 50 metrlik. Gəl, tam yaşayışlı bir mülk təqdim edirəm sizlərə. Çox gözəl düzəldib. Maşallah olsun. Bura haradır? Paris. Paris, qəşəng. Bismillah. Girişdən sağda yerləşir Eiffel qülləsinin sanitar qovşağı, dəyərli dostlarımız. Tam təchizat bütün aksesuarlarına kimi quraşdırılıb. Burada yerləşir yataq otağı. Əslində qonaq otağıdır, ev sahibi buranı yataq otağı kimi nəzərdə tutulub. Pəncərəsinin də qarşısı tamamilə açıq vəziyyətdədir. Öz həyətyanı sahəsinə baxır. Gözəl şəkillər yığıb, maşallah. Qapını bağlayım. Demək, pilləkənlər altı kladovka sahəsi, ikinci mərtəbəyə qalxan pilləkən və burada yerləşir evin mətbəx sahəsi. Dəyərli dostlarımız, tam paket kupçalıdır. Çıxarışı var, texpasportu var, bütün sənədlər, qanuni nə sənəd varsa hamısı var. Evimiz mətbəx sahəsi yığılıb, tam dolu əşyalıdır, əşyasız olaraq satışa çıxarılıb. 99.500 manata. 99.500 manata. Real müştərilərə endirim nəzərdə tutulub. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Dəvə kərvanı Masazıra gedir ha. Masazıra gedir dəvə kərvanı. İkinci mərtəbəyə daxil olduqda yerləşir birinci yataq otağı. Bütün otaqlarda istilik sistemlərin xəttləri çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Burada yerləşir ikinci mərtəbəyə məxsus sanitar qovşaq, tam təchizat, bütün aksesuarlarına kimi quraşdırılıb, moydadırza hamısı var. İkinci mərtəbəyə məxsus ikinci yataq otağı, qeyd edim ki, əşyasız satılır ha, dəyərli dostlarımız. Bu yataq otağından eyvana keçid etmək də mümkündür. Sonuncu otaq da əla bir otaqdır. Gəl qardaş, bax da, gözəlliyə bax. Buradan da eyvana keçid etmək mümkündür. Buradan da eyvana keçid etmək mümkündür. Hətta burada da yanmır. Hə, toka taxmaq lazımdır. Gözəl bir güzgü sahəsi var. Maşallah olsun, plafonlarına kimi yığılıb. Bu evi necə almayasan, ey qardaş? Otur burada yellən də, yellən özün üçün. 99.500 manata sizlərə kupçalı, ipotekaya yararlı mülk təqdim elədim, dəyərli dostlarımız. Gələn videolarda sağ olun, sağlıqla qalın.